Məsələ deyirdi. Dostlar, Jose Bernard Hind kilomusu adı seçiləndə elə belə deyil. İnsan çıxır ortaya, qardaş qardaşı tapır. Nə bilim, bacı bacını tapır. Dost dostu da var. Yəni, bilin ki, bəli, kimsə həqiqətən itirir. Elədir, elədir. İki dənə xal doğmalıq rəmzidir. İki də nə bilim, təbəssüm filan. İnsan çıxır qarşınıza, deyirlər ki, siz deyirsiniz ki, qara mən basınca, mən qaranı basım. O qədər gəlib həddə çatdır, siz ağını çıxardırsınız siz artıq qaraya qarşı. Yəni, onlar da var, hamısı göz qarşısındadır. Mən... Mən nəyə gətirirəm fikrimi? Bugün açıqlama verəcəkdim. Mən fikirləşirəm ki, mən gecədən bu dəqiqəyə qədər fikirləşirdim ki, nə baş verir axı bu maşında? Necədir vəziyyət? Və elə bir fikrə gəldim ki, bu ona görə maraqlı bir şoudur ki, mənim üçün o qədər maraqlıdır ki, ilk dəfə olaraq mən yeni bir nəzəriyyə, yeni bir faktla üzləşdim. Adətən necədir mübarizə? Diqqət. Adətən mübarizə qruplaşmalar arasındadır. 2, 3 ya 4 ya 5 qruplaşma yaranır. Qruplaşmanın rəhbəri var və biri-birini didirlər maşında. Sözün yaxşı mənasını əlbəttə. Strategiya qururlar, oyun qururlar, nit qabiliyyəti, nə bilim, digərləri, faktlar, açıqlamalar. Amma bu dəfə bir başqa bir vəziyyətdir. Mənə elə gəlir ki, diqqət, çox vacib bir fikrimdir və mənə elə gəlir ki, o fikir bu faktlar da təsdiqini tapacaq. Mənə elə gəlir ki, bu mübarizə bir başqa bir mübarizədir. Bu mübarizə qruplaşmalar arasındadır, amma bu dəfə digərlərdən fərqli, bütün digər sürətlərdən fərqli olaraq qruplaşma rəhbərləri bir-birlərinə reverans edir. Yəni, bir-birindən də hədiyələr göndərir. Bu maşında iki qruplaşma, konkret böyük bir qruplaşma var və onun iki rəhbəri var. Artıq bir-birinə tanıdılar. Mən bir faktı xatırladım. Dünən demişdim bu barədə, yəni çox vaxt almayacağım, buna da diqqətdən qulaq asın. Mina Hüseynin gedməyi yadıma düşür. Mən dəfələrlə yaxınlaşdım və soruşdum ki, Mina, axı sən qalırsan, dedim, bəli, Murad mənim, mən qalıram və heç yerə gedmirəm və sizinlə bərabərəm və çıxıb oradan bir... Amma veriliş ərzində nədənsə fikri döndü. Ola bilsin ki, həmən o insan ona işarə elədi gözü ilə ki, axı sən mənə söz vermişdin, axı mən sənə yolunu göstərdim və digərini. Burada maraqlı bir bu dəqiqə vəziyyətdir. İki qruplaşma rəhbəri, bu dəqiqə mən nə qədər yaxınlaşsam belə, mikrofonla, mikrofon uzatsam belə, onları siz tanımaya bilməzsiniz. Diqqətlə baxın şoya. Bu şo ərzində biləcəksiniz onlar kimdir. Tam sükut içində adən sıradan bir insanlar qruplaşma rəhbərdirlər və bu iki nəfər bir-birinə reverans edir, bir-birinə qurbanlar verir. Mənim qruplaşmamdan bugün bir nəfərə mən sənə hədiyə edirəm. Mən də sənə sabah öz qruplaşmamdan birini hədiyə edirəm. Bax, burada belə bir oyun gedir. 17-ci, 16 sürət yaşamalıydı ki, 17-də belə bir şey görək. İndiyənə qədər olmayan bir oyun. Maşın reality şovusu. Hind kinosu.